Şəmkirin Dəllərcəyir qəsəbəsində elektrik yarımstansiyasında transformatorda yanğın olub. Əraziyə Şəmkir rayon dövlət yanğından mühafizə hissəsinin canlı qüvvəsi və yanğın söndürən avtomobilləri cəlb olunub. Yaxınlıqda olan transformatorlar yanğından mühafizə edilib, yanğın söndürülüb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Stansiyanın əhatə etdiyi ərazilərə elektrik enerjisinin verilməsi dayandırılıb. Məlumata görə, ümumi sahəsi 480 kvadrat metr olan yarımstansiyanın yanar konstruksiyaları 80 kvadrat metr sahədə, içərisində transformatorun yanar hissələri, 7 ədəd yağ açarı və 25 PM kabel yanıb.